Mən Uca rayon mərkəzləşmə kitabxana sisteminin əməkdaşı Rüstəm Oruz. Məlum səbəblərə görə biz oxucularımıza onlayn xidmət göstəririk. Əziz oxucularımız, bu gün mən sizə kitabxanamıza daxil olan yeni ədəbiyyatlardan söhbət açmaq istəyirəm. Onlardan biri də Tofiq Əfəndiyevin prokuror romanıdır. Tanınmış bir şey yazıcı Tofiq Əfəndiyev, prokuror romanını keçən əsrin 70-80-ci illərində oxucularımıza təqdim etmiş və böyük rəğbət qazanmışdır. Müəllif romanda gənc bir prokurorun şəxsində ədliyyə və hüquq sahəsində çalışanların şərəfli işindən söhbət açmışdır. Romanda dövlət əmlakını dağıdanlarla mübarizədə barışılmaz mövqə tutan, doğma atasına belə güzəşdə getməyən gənc bir prokurorun fəaliyyətindən bəhs olunur. Romanın mərkəzində hüquq fakültəsini təzəcə bitirib gəlmiş, hekayə tapıb gənc bir qızdır. Buna bir qovluq təqdim olunur. Həmin qovluqda gənc bir qızın afətdən başına gətirilən müsibətlərdən danışılır. Bu müsibətlərin onun başına açan bəs kimdir? Bu, Məhmədyar Zəminzadədir. Bu isə prokuror hekayətin doğmaca atasıdır. Zəminzadə kimi adamları ifşa etmək o qədər də asan görülür. Ona görə ki, onların arxasında güclü imkanları var idi. Zəminzadəni ifşa etmək bir cinayətin, böyük bir cinayətin açarını tapmaq gibi bir şeydir. Prokuror hekayət qanunlarımıza sadiq qalaraq atasını ittiham və mühakimə edir. Əziz oxucularımız, mən bilirəm ki, prokuror romanını siz sevə-sevə oxuyacaqsınız. Əziz oxucularımız, biz həmişə sizin qulluğunuzda durmağa hazırıq. Bu gündə arxada qalacaq. Sağ olun və evdə qalın.